Xəstələnən kimi həkimdən əvvəl çox zaman apteka üst tuturuq. Bunun nə dərəcədə doğru olub-olmadığı başqa bir söhbətin mövzusudur. Reallıq budur ki, bugün paytaxt küçələrində az qala hər addım başı apteka rast gəlirik. Bununla belə, kimi dərmanların keyfiyyətindən, kimi də son günlər ayrı-ayrı preparatların qiymətinin birdən-birə qalxmasından giləylidir. Narazılıqların bir qismi isə bəzi dərmanların ümumiyyətlə tapılmaması ilə bağlıdır. Özü də bu qıtlıq tək dərman preparatlarında deyil, digər tibbi vasitələrdə də müşahidə olunur. Hazırda ölkəmizdə bir sıra dərman preparatlarının qıtlığı həm pasientlərin, həm də həkimlərin işinə əngəl yaradır. Xüsusilə bu dərmanların əksəriyyətinin alternativinin olmaması problemin nə qədər ciddi olduğundan xəbər verir. Belə problemlə üzləşənlərdən biri də müğənni Nura Suridir. Dərmanların qiymətinin həm artımında, həm də ümumiyyətlə dərmanları hansını ki uşaqlara verirlər, indi böyüklərə də hansısa dərmanlar bildiyimə görə tapmaq mümkün deyil. Çünki dəfələrlə eşitmişəm, bir çox adi almagel mədə üçün lazım olan dərman ölkəyə gətirilmir. Və insanlar da məcbur olurlar, keyfiyyətsiz, harda istehsal olunan bilinmir. Onları əvəz edən dərmanlar, onların da təsiri elə olmur. Və qiyməti də fərqlidir. Yəni, qiymətlər həm çox qalxıb, həm də lazım olan dərmanlar tapılmır. Kimi bu problemin kökünü aylardır davam edən Rusiya-Ukrayna müharibəsində, kimi də dərman preparatlarını ölkəmizə idxal edən şirkətlərin qiymətlərin bahalığı səbəbindən onu ölkəyə gətirməyə maraq göstərməməsində görür. Yerli istehsalın demək olar ki, yox səviyyəsində olması isə məsələnin başqa bir tərəfidir. Onlarda 25 manat bizim pula olan, bizdə 75 manat, 100 manata qədər olur. Belə şeylər də olur. Həm də o keyfiyyət yox bizdə dərmanlar deyilər. Görünən odur ki, bəzi dərmanları və tibbi vasitələri apteklərdə tapmaq müşkülə çevrilib. Bəs məsələnin kökündə daha hansı səbəblər dayanır? Dərdimizə dəva olan dərmanları necə əldə edək? Eyni adda, eyni tərkibdə, fərqli qablaşdırmada olan dərmanların keyfiyyətinə əmin ola bilərikmi? Ölkədə bu qədər aptek varkən dərmanları xaricdən sifariş verənlər bunu nə ilə əsaslandırırlar? Bugün sabaha saxlamadan dərman sektorundakı hazırki vəziyyətdən və mövcud problemlərdən danışacağıq.